Evet, bu arada ya part 2'dir ya da part 3'dür, bilmirəm. Gəldik maşına, yerimizi düzəltdik qəşəng. İndi göstəririk. Baxın. Bir dəqiqə. Bir dəqiqə göstərdim. Belə ədyal götürdük yekə. Belə arxasını belə sökəndirdik. Balışımız 2 dənə. Sonra burada da şeylədik. İstəsək üstümüzü falan örtə bilərik. Belə yəni çox rahatıq. Planşetimiz də burada. İstəsək Minecraft falan oynayarıq. Açıldı. Belə yəni. Burada da pəncərə şeylər, burada da Rafaelli şokoladın kağızı. Burada nə var? Belə şey var. Ne kimi bir şeydir. Qabaqda Rafaelli. Evet yani yol boyu belə eləyəcəyik. Mən telefonu bura koyacağım və telefonda çəkəcək. Böyle. Neyse oturmuşuq. Atam gili gözləyirik. Yuxarıda bir dənə də iş var. Onu götürürlər. Bagajı göstərdim. Bagajımız dolub daşır yani. Adaptörləri, telefon, planşet, yastıq, ədyal, paltarlarımız hamısını şey eləmişik. Ziplərimlə bu arada unutmamışam. Bu arada skozu da götürmüşəm. Evet, anladınız siz. Zaten atamın haberi var. Neyse, maşın geçir yanımızdan. Neyse belə, yani ayakkabımı da soyunuram. Soyunduk. Evet. Ne haber? Evet, oturmuşuk dediğim kimi. Gözlüyoruz. Gelsin. O sırada da kardeşim Minecraft oynuyor. Bakın. Nece gösterdim bir dakika. Böyle. Evet. Siz de bunlarla oynamak istiyorsanız Minecraft yazın. Sonra sıkın. Evet, evini göster biraz. Tamam. Bu senin evinde bazım. Bu senin evinde. Senin evini gezmiş olduk. Bura nerede? Bazım. Köpeğimin yeri arkadaşlar. Onu evcilleştirin. Evcilleştirmişim ben. Tamam. Gözleri belediye telefonu buna koyabilsəydiniz sizlerle belə çekim edebilirsiniz. Evet, belə qalsın. Qoy belə qalsın. Telefon inşallah düşməz. Qorxuram. Yol gedəndə biraz şey düşə bilər yəni. Ancaq telefonu bura qoyacağam. Nəysə. Çıkalım. Sizin adlarınızı oxuya bilsəydim. Sıkıntıdan patlayıram. Yol boyu nə edəcəm bilmirəm. 4 saatlıq yolumuz var. Əslində 3 deyirdilər, amma 4'üymüş. Biz həqiqətən keçən il yayda çox yerə getdik, həddindən artıq çox yerə getdik, rayonlara falan. Demək olar ki, bütün rayonları falan gəzmişik də, yəni. Belə yəni. İndi sıkıntıdan patlayıram. Ona görə də bu arada yol vlogu dedik, amma ki bu biraz söhbət vloguna keçdi. Olsun, yol vlogu da çəkərəm sizə. Şu anda yanımızdan Qoca baba keçir. Ben komendasyon. Yox. Komendasyon. Evet, neyse. Şimdi telefon düşməsə. Evet, şimdi özümü təqdim edəcəm. Başlayırıq. Evet, şimdi başlayırıq ilk öncə. Adım Nuraydır, soyadım Hüseynovadır. 5-ci sinifdə oxuyuram. A sektoruna gedirəm. A sektoru nədir? Sən, bir dəqiqə. Ən sevdiyim fən, deməli, birinci riyaziyyat. Riyaziyyatı elə belə sevirəm, çox da sevmirəm. Çünki biraz çətindir də, yəni. Ona görə 5-ci sinif biraz çətin olduğuna görə həm əkob, əbob, 6-cı sinifin dərslərini salıblar 5-ci sinifə. Hətta bunu müəllimələr öz dillərlə də deyirlər həqiqətən. 6-cı sinifin dərslərini salıblar 5-ci sinifə. Evet, gəldim. Evet, şimdi bagajı nasıl koydular yine? Kurtkanı kalın gelmişim ama nazik götürecektim. Nazik de getirdik. Evet. Evet, maşına. Abisi maşına.
Nəysə, hə, dediyim kimi 6-cı sinifin dərslərini 5-ci sinifə salıblar və çox çətindir. Əslində biz o dərsləri 6-cı sinifdə keçəcəkdik. Şu anda mahnı qoyuram, amma qoyma deyirəm. Çünki YouTube... Evet, mahnı qoydum. Evet, Gabriel. Yox, xod vermə. Evet, sizə nə mahnısı qoyduq? Eşitirsiniz. Aydın çapım olan mahnısı. Ayaqlarım telefon dururdu burada, indi durmur. Günlerin bir günü karşıma çıkarmıştı gece yari. Günlerin bir günü bir gece yari. Karşıma çıkarmıştı gece yari. Bir defa güldü yanımda darma. Bak mahsus nereden geldi? Eskiler. Evet, bu kadar yeter. Biz eğlenirik. Mahnı bitsin. Sizə açacağım. Çünkü YouTube mahnı koymuş. Allah yalan sen oynama. Evet, yavaş yavaş gedirik. Maşın qızılacaq ilk öncə. Sıxdır yola gedirik. Gedirik. Bismillahirrahmanirrahim. Biraz zaman koyacaq. Şu anda gedirik. İki videomu burada saxlayacağım. Girirəm indi YouTube'a. Ondan sonra baxdım düzəltib qapandı. Video çəkəndə biraz tez gedir. Birazdan falan açaram yəni. Hələlik.